Abşeronda vətəndaşları aldadaraq onlara saxta əskinazları verən ana və oğul tutulub. Məlum olub ki, ailənin digər üzvü bir neçə il bundan əvvəl həmin cinayət əməlinə görə məhkumluq həyatı yaşayır. Saxta pulla vətəndaşları aldatmaqda şübhəli bilinən Nərgiz Mirzəyeva və onun oğlu Namiq Əsgərov saxlanılıb. Onlar Abşeron rayon sakinləri Gülbəniz Hüseynova və Adilə Sadıqovanın polis idarəsinə verdikləri məlumat əsasında ifşa olunublar. Belə ki, Gülbəniz Hüseynova Xırdalan şəhərində işlədiyi şirniyyat evində, Adilə Sadıqova isə Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin yaxınlığında ticarətlə məşğul olan zaman bir nəfər qadın saxta pul verərək onları aldadıb. Əvvəllər müxtəlif vaxtlarda Abşeron rayon ərazisində müxtəlif vətəndaşları saxta pul əskinasları verməklə aldatmış, əvvəllər məhkum həyatı yaşamış Əsgərov Namiq Fərhad oğlu və onun anası Mirzəyeva Nərgiz Hacı qızı Abşeron polis tərəfindən gətirilərək istintaqa cəlb edilmişdir. Aparılmış əməliyyat zamanı onların yaşadıqları mənzildən saxta pul düzəldən rəngli printer və digər aksesuarlar aşkarlanıb. Saxlanılan şəxslər törətdikləri əməlləri etiraf ediblər. 28-də orada Nur Şadlıq evinin yanında Xırdalan tərəfdə tort almaq istəyirdim. Oğlu məlumat verdi. Sonradan bilmişəm ki, şikayətçi olandan sonra bilmişəm ki, saxta pul imiş oğlunda. İkinci dəfə balığı alanda da, onda bildim ki, onda balığı götürəndə bildim ki, onu saxta buldur. Qurtuluşa getdi, qurtuluşda orada balıq yeri var idi, balıq aldıq bir dənə də, onun üçün, qardaşım üçün balıq da aldıq, ondan sonra axşamı polisçiləri bizi yaxaladı. Qeyd edək ki, ailənin digər övladı hazırda həmin cinayət əməlinə görə məhkumluq həyatı yaşayır. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi başlanılıb, araşdırma aparılır.